Salam. Mənim adım JJ Barnettdir. Boss Professional Böyük Britaniya və İrlandiya şöbəsindən. ISE 2026 sərgisinə xoş gəlmisiniz. Sizə tamamilə yeni məhsullarımızdan biri haqqında danışmaq istəyirəm. Hansı ki, bu həftəyə qədər geniş ictimaiyyət tərəfindən heç vaxt görünməyib. Bu bizim Design Max 12 SE modelimizdir. Həmişə böyük rəğbət görən Design Max seriyamızın bir hissəsidir. Design Max 12 SE nədir? Design Max seriyasından 12 düyümlü driver ölçüsünə malik SE Surface Environmental, yəni xarici mühit üçün səthə montaj modelidir. Bu model arxa fon musiqisinin yetərli olmadığı məkanlar üçün nəzərdə tutulub. Yəni daha çox aydınlıq, daha dərin baslar və dolğunluq tələb olunan yerlər üçün. DM12 SE 40 Hz-ə qədər enərək məkanlarda həqiqi istilik yaradır. O 126 desibel maksimum SPL ilə güclü və təsirli səs təmin edir. Bu sistemin harda tətbiq oluna biləcəyini düşünsəniz, Design Max 12 SE həm daxili, həm də açıq hava məkanları üçün mükəmməldir. Tam hava şəraitinə dözümlü hazırlanmışdı və seriyanın digər modelləri kimi çox nəfis görünüşə malikdir. Tətbiq və quraşdırma imkanlarına gəldikdə, Design Max seriyamız 3 düyümdən 12 düymə qədər genişlənir. Biz bu məhsula görə çox həyəcanlıyıq. Artıq müştərilərimiz üçün əlçatandır. Gəlin özünüz dinləyin və DM12S-nin tam gözəlliyini və zənginliyini hiss edin.